Son günlər kütləvi informasiya vasitələrində Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin istefa verəcəyi yazılır. AMEA-nın mənbələrindən verilən məlumata görə istefa qərarının gələn həftə açıqlanacağı gözlənilir. Mənbə bildirir ki, istefa qərarının gələn həftəyə planlaşdırılması Ramiz Mehdiyevin kürəkəni, sabiq deputat İlham Əliyevin 15 günlük həbs cəzasının bitməsi ilə bağlıdır. Ramiz Mehdiyevin bir dəfəlik Rusiyaya köçəcəyi barədə də məlumatlar var. Azərbaycan Milli Elmlər Akademiyası isə hələ ki məsələ ilə bağlı təsdiq və ya təkzib verməyib. Xəbərlərimizin telefonunuza gəlməsini istəyirsinizsə, açıqlamadakı linkdən Monitor Bakının Telegram kanalına abunə olun.